Tanış ol bacım Tünzalə, sevgilim oldum, İlkanə. Şad oldum. Nə qəşəng toxum var? Adı nədir? Bilmirəm, qardaşını alıbdı, o bilir adını. Mən belə yadımda saxlayamıram. Armani. Mənə bir dənə bitdi corab almırsan, camaata 400 manata topu alırsan. Yaxşı, Aytən, mən sənə birazdan Aa, yenə. nə qəşəng telefonun var. Əslində məndə 11 idi. Keçən həftə düşdü yerə, ekranı qırıldı. Qardaşın da sağ olsun təzəsini aldı. Qardaşım alıb. Keçən həftəyə kimi düyməni Nokia işlədirdim, amma özüm işləyib qazanıb almışam. 3 gündür tanıdığım camaatın qızına gedib telefon alsan. Xarici pasportumu da təzələdim axı. Aa, hara gedirsən? Gələn həftə qardaşınla Montenegroya gedirik. Montenegroya. Qrup yoldaşlarımla rayona gedə bilmirəm. Kişinin oğlu Montenegroya gedir. Aa, mən elə bildim piknik yeməklərini özün bişirəcəksən. Qardaşın dedi ki, ehtiyac yoxdur. Pizza mizzadan piknik kombosu sifariş verirəm. Mən də dedim, yaxşı. Qardaşım dedi. 3 dənə orta pizza, 3 dənə kartof fri, 2 dənə 6 dənəlik strip, 2 dənə 1 litrlik kola, 59.90-a. Çox qənaətçisən qardaşım.